Oktyabrın 13-də Xətai məhkəməsində həbsdə olan Nota Bene qəzetinin baş redaktoru Sərdar Əlibəylinin cinayət məcəlləsinin 221.3-cü silah qismində əşya tətbiq etməklə xuliqanlıq maddəsi ilə təqsirləndirilməsinə dair məhkəmə prosesi keçirilib. Jurnalist məhkəmədə son sözlə çıxışına xüsusi bəyanatla başlayıb. O bildirib ki, mənə təklif ediblər ki, mən Ramiz Mehdiyev, Kəmaləddin Heydarov və Ramil Üsubov barədə məhkəmədə deyim ki, güya onlarla bağlılığım olub. Bu yolla məndən kompromat almaq istəyirlər, amma nail ola bilməzlər. Mən bunu qəti rədd edirəm. Mən müstəqil fəaliyyət göstərmişəm və fəaliyyətimə görə də həbs olunmuşam. 4 aydır heç bir yaxınımla və vəkillə də konfidensial görüşə bilməmişəm. Sübutlar qeyri-qanuni yollarla əldə olunub. Ekspertiza rəyləri natamamdır. Qərəzli və məqsədyönlü şəkildə ekspertizalar qarşısında lazım suallar qoyulmayıb. Natamam aparılıb, ayaqqabı dırnaq altında mikro hissəciklər, bunlar istintaqın əlifbasıdır. Ancaq yoxlanılmayıb. Bu barədə vəsadətim də rədd edilib ki, vaxtında verilməyib. Müdafiə hüququm da kobud şəkildə pozulub. Tutulduğum zaman istəmədiyim vəkil mənim işimə çıxıb, deyə jurnalist çıxışında qeyd edib. Müşavirədən qayıdan hakim Sərdar Əlibəylinin ittiham üzrə təqsirli bilinərək 4 il müddətinə azadlıqdan məhrum edildiyini bildirib. Xatırladaq ki, iyulun 31-də Nota Bene qəzetinin baş redaktoru Sərdar Əlibəyli axşam saatlarında Nərimanov metro stansiyasının yaxınlığında Xətai rayon 37-ci polis bölməsinin əməkdaşları tərəfindən saxlanılaraq bölməyə gətirilib və barəsində 2 sutka tutma haqqında qərar qəbul edilib. Sərdar Əlibəyli Cinayət Məcəlləsinin 221.3-cü maddəsi xuliqanlıq, silahdan və ya silah qismində istifadə edilən əşyaları tətbiq etməklə törədildikdə 3 ildən 7 ilədək müddətə azadlıqdan məhrum etməklə cəzalandırılır ilə ittiham olunur. Avqustun 2-sində Xətai rayon məhkəməsi barəsində 2 aylıq həbs qəti imkan tədbiri seçməsi barədə qərar verib. Avqustun 12-sində Bakı Apellyasiya Məhkəməsi ilkin instansiya məhkəməsinin qüvvədə saxlanılması barədə qərar verib. Jurnalist hal-hazırda Bakı İstintaq Təcridxanasında saxlanılır. Əlibəyli ona qarşı irəli sürülən ittihamla razılaşmadığını və ittihamın quramı olduğunu, həbsinin səbəbi kimi son həftələrdə yazdığı sərt məzmunlu yazıları gördüyünü bildirir.